İl başlayanın bugünə də Avropada Qızılcaya yoluxma hallarında 30 dəfə artım olub. Ümumdünya Səhiyyə Təşkilatı bu barədə məlumat yayıb. Xəstəliyə yoluxma halları hələ də artır. Dünyanın səhiyyə sahəsindəki aparıcı qurumu bu halların daha da yayılmasının qarşısını almaq üçün təcili tədbirlər görülməsini tələb edir. İnfoqrafiyada 2023-cü ildə 30 mindən çox insanın Qızılcaya yoluxduğu qeyd olunub. Uşaqları bu potensial təhlükəli xəstəlikdən qorumağın yeganə yolu isə peyvənddir. Mən narahat deyiləm, çünki biz ailəlikcə qızılcaya qarşı peyvənd olunmuşuq. Bu məcburi bir peyvənddir. Lazım olarsa yenə edərəm. Mən illər öncə peyvənd olunmuşam. Düşünürəm ki, yenidən peyvənd olunmaq lazımdır. Qızılca, uşaq xəstəliyi, yayılması barədə eşitməmişəm. Amma mən narahat olmazdım. Bilirəm ki, Almaniyada insanları peyvənd edirlər hər 10 ildən bir. İşimlə əlaqədar təhlükəsizlik baxımından mən peyvənd olunuram. Bu hamını narahat etməlidir. Peyvənd olunmuşam. Bu xəstəliyin yayılmaması üçün indi uşaqlar peyvənd olunmalıdır. Qızılcaya yoluxma halları ölkəmizdə də müşahidə edilir. Qızılca hazırda az yaşlılar arasında xüsusilə də yayılıb. Ölkə üzrə indi üçün vəziyyət stabil olsa da mütəxəssislər xəstəliyi daha rahat keçirmək üçün peyvəndləməni tövsiyə edirlər. Əks epidemik profilaktik tədbirlər çərçivəsində 10 yaşadək uşaqlarla yanaşı 11-40 yaşlı əhali arasında da peyvəndləmə tədbirləri aparılır. Bu məqsədlə vaksin preparatlarının tətbiqinə hələ ötən ilin dekabrından başlanılıb. Vaksinlər 2 doza şəklində uşaqların 12 aylığında və 6 yaşında qızılca, məxmərək və parasit vaksini, yəni üçlü kombinasiya şəklində tətbiq olunur. Əgər gecikdirmə halları olarsa, tutalım ki 10 yaşa qədər uşaqlarda gecikdirmə halları olarsa, bu vaksinin birinci dozası 1 yaşda alınıbsa, ikinci dozası gecikdirilibsə, ikinci dozasını 6 yaşdan sonra 10 yaşa qədər istənilən vaxtı vurdurmaq olar. Peyvəndləmə prosesi ambulator poliklinik xidmətlər göstərən tibb müəssisələrində könüllülük prinsipi əsasında aparılır. Nuray Mustafa, Günay Məmmədova, Elçin Tağıyev, AzTV Xəbər.